Bir dəfə nəyisə görəndə özünüzü məcbur hiss eləyirsiniz onu deməyə. Mənə çox maraqlıdır. Bir şeyi görürsən, özünü məcbur hiss eləyirsən ki, bura deyəsən. Mənə çox maraqlıdır. Ya nəyisə bir dən bir şey görürsünüz, onu qəsdən yazırsınız ki, görməyən də görsün. Bambılısınız, xətrinizə dəyməsinə. Qəribə adamlar sizə, yəni onu özünü, heç onu görən yoxdur, başa düşdün. Rənginə kimi yazır ki, baxmayan varsa da, o da baxsın. Mən çünki belə düşünürəm. Xəstə sizə, valla. Millət lazerdən danışır, ağıllı çıxıb da indi bu öz aləmində. Nə oldu? Kartıva pul gəldi. Hə? Atdılar pul sənə. Nə oldu? Pul atdılar kartıva heç olmasa. Nə qazandım bununla? Maraqlıdır. Yoxsa 200 kilo ət aldılar evinə. Nə verdilər sənə? Çox maraqlıdır. Salam. Doxsan beşinci ayı. Bayaq damlaya hədiyə sən attın, ha, mən attım. Anadır da uşaq saxlayır. 5-dən 3-dən bir savab qazanır. Salam. İndi gedəcəm otağa. Yeni il qəşəng. Əslində önəmli olan ayın biridir. Yəni 2024-də necə girdim? Allah heç kim peşman eləməsin. Mən xəstəxanada gördüm. Axırıncı dərdiniz olsun inşallah. Sizin də bayramınız mübarək. Hələ bu ay bayramdır da ancaq. Mən 4 manat almışam. Karbovdan. 13-ə qədər. Kofeni necə dəmlədiyimi paylaşıram. Burada məncə yeganə qızlardan biriyəm. Hətta biriyəm ki
geyimime aşırı dərəcədə önəm verirəm. Çox-çox önəm verirəm yəni. Xüsusən də burada canlaşan da, yəni çöl bayırı demirəm də, başa düşdünüz. Hamı özü bilər ki, istəyir kimsə açıq gəlsin, fərqi yoxdur. Çox önəm verirəm. Ona görə ya mənə nəsə deyəndə zəhmət olmasa bir 1000 dəfə fikirləşin. Çünki xüsusən fikir verirəm buna. Xüsusən yəni fikir verirəm. Çünki bura Azərbaycandır.